Mənim atam həmişə mənim dostum olub, arxam dayağım olub. Həm də 10 il bir yerdə bir idarədə işləmişəm, həm də iş yoldaşım olubdu. Yəni hər zaman yanımda olubdu. Nə demişəm, yaxşı deyibdi. Heç vaxt qadağa qoymayıb da bu şeyi eləmə, bu şey olmaz sənə. Çox heyf ki, yəni axıra qədər olmadı. Gözləmirdi bu nəticəni, bu yeri gəlib çıxacağını. Həmişə yaxşı bir şeylərimiz olanda, yaxşı nəticələr alanda həmişə yanımızda olurdu, sevinirdi. Onun sevincini biz hiss eləyəndə bizə də xoş olurdu, bir övlad kimi valideynimizi sevindirə bilirik. Mən 11 yaşımda anamı itirmişəm. Yəni uşaq olduğuma görə yəqin ki, o mənə qanmamışam, bilməmişəm, çox təsir eləməyibdi. Amma atamın ikisi mənə çox təsir elədi, həm də bayram günündə. Vəfatından bir saat qabaq, bir saat arda 15 dəqiqə qabaq danışmışdım. Hər şey də qaydasındaydı, heç bir problem yox idi. Bir saat ondan sonra xəstəxanadan zəng gəldi ki, vəziyyət ağırlaşıb gəlincə. Mən xəstəxanaya çatanda işdən keçmişdim. Yəni ağlaya-ağlaya xəstəxanaya çatmışam maşında. Yəni çatıb görəndən sonra bütün xəyallarım, ümidlərim hamısı puç oldu. Çox çətindir, heç bir övlədə arzulamıram. Amma dediyim kimi, 11 yaşımda anamı itirmişəm. 35 yaşım, 36 yaşın içində həmin də atamı itirdim. Yəni, fərqi yoxdur uşaq hansı yaşda olur olsun. Ataya ehtiyacı var. Yəni, çox ağır oldu. Yəni, qolumun qanadım qırıldığını hiss elədim. Demək olar ki, hələ də barışmırıq. Nə mən, nə qardaşım, bacım, hələ də barışmırıq. Yəni, elə bilirik ki, evdədir, zəng eləyəcək. Danışacaq, yeni məsləhətlərini verəcək. Amma reala gələndə yoxdur həyatda. O həmişə bayramları bizdən qabağa düşürdü, düzdür. Bizim borcumuz idi onun bayramını təbrik eləmək, arayıb axtarmaq. O hamımızdan qabaq bizləri təbrik eləyirdi. Amma bu bayramı biz onun məzarı başında biz onu təbrik elədik. Xəstəxanada olarkən son danışmalarımızın birində sağalmışdı, yaxşı idi. Kəfəni yırtdım sözü. Aklımdan çıxdı. Çox heyf ki, əzizlərimizi, yaxınlarımızı itirəndən sonra qədrini bilirik, yoxluğunu hiss eləyirik. Amma heç bir övlədə valideyn ikisi arzulamıram.